Salam, hər vaxtınız xeyir əziz müəllimlər. Bugün 17 oktyabr müsahibə mərhələsində müəllimlərə ünvanlanan bir neçə sualı səsləndirəcəm, izahını səsləndirəcəm. Deməli, belə bir sual ünvanlanıb ki, formativ qiymətləndirməni necə aparırsınız? Ümumiyyətlə, formativ qiymətləndirmə il boyu, yəni gündəlik olaraq apardığımız qiymətləndirmədir. Formativ qiymətləndirmə zamanı biz şagirdimizə rəy veririk. Rəyin də 4 növü var. Korrektə edici rəy, konstruktiv rəy, motivə edici rəy və təsviri rəy. Formativ qiymətləndirməni hansı üsullarla apara bilərik? Yəni biz BÜBÖ üsulu ilə 3-2-1 üsulu, şagird jurnalı, doğru yanlış cavablar, sual-cavab, yoldaş qiymətləndirməsi, özünü qiymətləndirmə, yəni bax bu üsullarla biz formativ qiymətləndirməni apara bilərik. Dərs nədir? Dərs ümumiyyətlə müəllim tərəfindən müəyyən məqsədlə təşkil edilən, şagirdlərin bilik və bacarıq, vərdiş əldə etdikləri planlı tədris prosesidir. Yəni dərsimiz ilk öncə planlı olmalıdır, daha sonra məqsədli olmalıdır. Yəni planlı odur ki, biz dərsi keçməmişdən əvvəl birinci o dərsi qurmalıyıq. Dərsi planlı şəkildə həyata keçirməliyik. Hansı iş üsulundan, hansı iş formasından istifadə edəcəksə, məqsədli olur dərs. Yəni biz dərsi təşkil edərkən müəyyən bir məqsədlə təşkil edirik. Yəni məqsədimiz şagirdlərin bilik və bacarıq əldə etməsidir. Dərs prosesi qarşılıqlı fəaliyyət üzərində qurulur. Yəni şagird dərs prosesinin aktiv iştirakçısı olur. Və dərsdə biz qiymətləndirmədən istifadə edirik. Dərs prosesi boyu həm şagird özünü, həm yoldaşını, həm də müəllim şagirdi qiymətləndirir. Təbii ki, bu formativ qiymətləndirmə adlanır. Dərsin effektiv olması, yəni qurulması nədən asılıdır? Deməli, dərsin effektiv qurulması, effektiv şəkildə həyata keçirilməsi onu düzgün şəkildə ilk öncə planlaşdırmadan asılıdır. Yəni biz dərsi düzgün şəkildə planlaşdırırıqsa, əlbəttə ki, dərsimiz effektiv olacaq. Yəni dərsi planlaşdırarkən biz diferensiasiyanı təmin edirik, vaxtımızı düzgün şəkildə bölürük, hansı şagirdimizə necə yanaşacağıq, onu əvvəlcədən müəyyən edirik. Diferensiasiyanın təmin olunması odur ki, yəni diferensial yanaşmadır. Yəni hər şagirdin özünün səviyyəsinə uyğun olaraq tapşırıqlar hazırlayırıq. Yəni eyni məqsədə xidmət edən fərqli səviyyələrdə tapşırıqlar hazırlayırıq ki, yəni hər bir şagirdimizin işləyə biləcəyi şəkildə olsun tapşırıqlarımız və şagirdlərimizi məqsədə çatdıra bilək. Və eyni zamanda sinif düzgün şəkildə idarə olunarsa, effektiv şəkildə idarə olunarsa, əlbəttə ki, bizim hazırladığımız dərsimiz effektiv baş tuta bilər. Konstruktiv rəy haqqında da deməli soruşulub. Konstruktiv rəy nədir? Konstruktiv rəy formativ qiymətləndirmə zamanı şagirdə verilən rəydir. Biz konstruktiv rəyi necə veririk? İlk öncə şagirdlərin doğrularını vurğulayırıq, daha sonra yanlışlarını deyirik və o yanlışı doğruya çevirmək üçün şagirdə düzgün istiqamət veririk, yol göstəririk. Yəni şagirdin doğruları da deyilməlidir, yanlışları da mütləq şəkildə deyilməlidir ki, və sonda onun doğruya çevirmək üçün yol da göstərməliyik ki, şagird o səhvləri düzəldə bilsin. Konstruktiv rəyi, ümumiyyətlə rəyi şagirdə vaxtında verməliyik. Şagirdin fəaliyyətinə yönəlməlidir verilən rəy. Deməli, məqsədə xidmət eləməlidir verdiyimiz rəy. Şagirdə həssaslıqla verməliyik rəy. Yəni, rəqabət xarakterli olmamalıdır. Sən hamıdan yaxşı oxuyursan, sən hamıdan yaxşı yazırsan və yaxud da ki, ilk öncə yanlışlarını vurğulamamalıyıq. Yəni, ilk öncə doğruları vurğulamalıyıq. Bu zaman verdiyimiz rəy təbii ki, effektiv olacaq. Effektiv odur ki, yəni müsbət təsiri şagirdi inkişafa götürməlidir verdiyimiz rəy. Yəni, şagirdi inkişafa aparan rəy konstruktiv rəydir, effektiv rəydir. Pedaqoji prosesin təşkili prinsipləri haqqında sual verilib. 9 prinsip var. Deməli, şagird yönümlülük, şəxsiyyət yönümlülük, bundan əlavə inkişaf yönümlülük,
fəaliyyətin stimullaşdırılması, dəstəkləyici mühitin yaradılması, inklüzivlik, məktəb valideyn münasibətlərinin tənzimlənməsi, təlimdə bərabər imkanların yaradılması, bir də pedaqoji prosesin tamlığı. Deməli, tamlıq odur ki, həyata keçirdiyimiz dərs tam olmalıdır. Öyrətdiyimiz dərsi, öyrətdiyimiz biliyin əhəmiyyətini şagirdlərə dərk elətdirməliyik. Yəni, dərs öyrədici, inkişaf etdirici, deməli, tərbiyə etdirici olmalıdır. Yəni, biliyi şagirdə öyrədirik. Şagird öyrəndiyi biliyin əhəmiyyətini dərk edir ki, mən bunu nə üçün öyrənirəm, həyatda mənə harada lazım olacaqdır. Bu tərbiyə edici hissəsidir. İnkişaf etdirici də odur ki, şagird öyrəndiyini tətbiq etməyi bacarmalıdır. Şagirdi inkişaf elətdirməlidir. Əgər biz dərsin məqsədinə çatmışıqsa, deməli, pedaqoji prosesin tamlığı prinsipi gözlənilibdir. Bərabər imkanlar, yəni biz hər kəs üçün, hər bir şagird üçün eyni təlim şəraiti yaratmalıyıq. Yəni, şagirdin biri ilə çox danışırıq, digəri ilə danışmırıq və yaxud da ki, şagirdə seçim imkanı vermiriksə, bərabər imkanlar pozulur. Məsəl üçün, deyək ki, esse yazdırırıq şagirdə. Bu esseni yazdırarkən biz şagirdə essenin mövzusunu da təqdim edə bilərik. İstədiyi mövzuda esse yaza bilər. Yəni, əsas odur ki, şagirdlərin yazı bacarıqları və yaxud da ki, tənqidi təfəkkürləri formalaşsın, yaradıcı təfəkkürünü formalaşdıraq. Yəni, bunu şagirdin istədiyi tərzdə etsək, əlbəttə ki, biz bərabər imkanları qorumuş olarıq. Daha sonra şagird yönümlülük. Yəni, dərsi şagirdin potensialına, marağına uyğun təşkil etməliyik. Tələb olunan bilik bacarıqları şagirdlərdə formalaşdırmalıyıq. Şagird təlim prosesinin mərkəzində olmalıdır. Şagird yönümlü olmalıdır. Şagirdi prosesə cəlb etməliyik. Yəni, bu şagird yönümlülük prinsipidir. Bir var ki, müəllim sadəcə olaraq mühazirə desin, bu müəllim yönümlüdür. Amma şagird yönümlü odur ki, şagird özü araşdırır, axtarır, informasiya əldə eləyir. Şəxsiyyət yönümlülük prinsipi odur ki, yəni şagirdlərdə idrak, ünsiyyət, psixomotor bacarıqları formalaşdırmaq və onlarda milli bəşəri dəyərləri formalaşdırmaq. Yəni vətənə sevgi, vətənin, ölkənin adət-ənənələrini bilmək, dəyərlərə hörmətlə yanaşmaq. Yəni bunların hər birisi şəxsiyyət yönümlülük prinsipində öz əksini tapır. Deməli, İnkişaf yönümlülük nədir? İnkişaf yönümlülük odur ki, dedik ki, məqsədə çatmırsa şagird, burada tamlıq pozulur. Amma görürəm ki, şagird məqsədə çatmır. Mən yenidən həmin bilik və bacarıqları şagirdə öyrədirəmsə, məsəl üçün, deyək ki, dərsdən əlavə məşğələ təşkil elədim, yarım qalan bilik və bacarıqları şagirdə yenidən formalaşdırdımsa, əlbəttə ki, burada şagird inkişaf edəcək, inkişaf yönümlülük prinsipi gözləniləcək. Və yaxud da ki, deyək, summativ qiymətləndirmədən sonra baxıram ki, bəzi alt standartın tələb elədiyi bilik və bacarıqlar şagirdlərdə formalaşmayıb və həmin bilik və bacarıqları şagirdə yenidən öyrədirəmsə, burada inkişaf olacaqdır. İnkişaf yönümlülük prinsipini gözləyirəm. Fəaliyyətin stimullaşdırılması isə, yəni şagirdə rəy veririk. Şagirdin deməli fəaliyyətini izləyirik və ona istiqamət verici rəylər veririk. Deyək ki, konstruktiv rəy. Bax, bu fəaliyyətin stimullaşdırılmasıdır. Dəstəkləyici mühitin yaradılması, yəni sağlam psixoloji mühitin yaradılması, şagirdin müəllimdən çəkinmədiyi, qorxmadığı, öz fikirlərini sərbəst şəkildə ifadə edə bildiyi bir mühitdir. Bilmədiklərini soruşduğu bir mühitdir, dəstəkləyici mühit. Şagirdin təhlükəsizliyinin təmin edildiyi bir mühitdir, dəstəkləyici mühit. Eyni zamanda, yəni biz resurslarla da təmin ediriksə şagirdi, maddi texniki baza ilə təmin ediriksə, burada şagirdimizi hər tərəfli dəstəkləyirik. Bax, bu dəstəkləyici mühitin yaradılmasıdır. Bundan əlavə, deməli, inklüzivlik var ki, yəni inklüzivlik də sağlam şagirdlərlə sağlamlıq imkanları məhdud olan şagirdlərin bir arada təhsil almasını təmin etməkdir inklüzivlik. Yəni, bura qavrama fərqliyi də daxildir. Yəni, elə uşaq var ki, qavraması daha yaxşıdır, eləsi var ki, qavraması zəifdir. Yəni, aktiv, passiv uşaqlar. Yəni, bax, bu da inklüzivliyə daxildir. Biz şagirdlərə düşünmə, gözləmə vaxtı verməliyik ki, şagird özünü toparlasın, fikrini toparlasın
müəllimə cavab versin. Yəni bax bu inklüzivliyin içərisindədir. Deməli məktəb valideyn əlaqələrinin tənzimləməsi. Biz ilk olaraq təşəbbüskar olmalıyıq. Yəni valideyni məktəbə özümüz cəlb etməliyik. İlk addımı biz atmalıyıq. Təkidli, israrlı olmalıyıq. Yəni bir dəfə valideyni cəlb edə bilmiriksə, bunu bir neçə dəfə də təkrarlaya bilərik. Empatiya qurmalıyıq valideynlə. Valideynlə anladığımızı nümayiş etdirməliyik. Gizlilik, məxfilik mütləq şəkildə gözlənməlidir. Yəni əgər valideyn haqqında, övladı haqqında hər hansı bir məxfi məlumatı biliriksə, biz bunu digərləri ilə müzakirə etməməliyik və yaxud da ki, şagirdin hər hansı bir zəif tərəfini digər valideynlərin içərisində həmin valideynə çatdırmamalıyıq. Bu zaman əlbəttə ki, valideyni məktəbdən uzaqlaşdırmış olarıq. Yəni mütləq şəkildə bu deməli nüanslara diqqət yetirmək lazımdır. Valideyn övladı haqqında hər hansı bir məlumat əldə etmək istəyirsə, deməli biz o informasiyaları valideynə ötürməliyik, məktəbə gəlməsini təmin etməliyik. Yəni bu məktəb valideyn münasibətlərinin tənzimlənməsinə aiddir. Yəni bu cür danışa bilərik. Əgər bizə vaxt verilərsə, yəni əhatəli şəkildə danışa bilərik. Şagirdin nailiyyətini valideynə necə çatdırırsınız? Yəni biz valideynə necə çatdırırıq? Müsbətlərdən başlayırıq. Yəni şagirdin müsbət cəhətlərini vurğulayırıq. Əlbəttə ki, mənfi cəhətlər də deyilməlidir. Və gündəlik olaraq da biz valideynə məlumat ötürürük. Gündəliklər vasitəsilə, məktəbli kitabçası vasitəsilə və bura konstruktiv rəylər yazırıq. Yəni şagirdi inkişafa ötürən rəylər, inkişaf etdirən rəylər yazmalıyıq ki, yəni konstruktiv məzmunlu olmalıdır verdiyimiz rəy. Hansı bacarıqların üzərində daha çox çalışmalıdır, hansı işləri görməlidir, bunu gündəliyə qeyd edirik və valideyn də öz övladı haqqında məlumat alır. Məzmun xətti haqqında sual verilib. Deməli, məzmun xətti biz bilirik ki, hər fənnin şagirddə formalaşdırdığı bacarığa görə müəyyən olunur. Bir fənn şagirddə hansı bacarığı formalaşdıracaqsa, yəni onun məzmun xətti də həmin mövzuda olmalıdır. Məsəl üçün, riyaziyyatda biz şagirdlərdə hesablama bacarıqları formalaşdırırıq və yaxud da ki, həndəsi fiqurları riyaziyyatda öyrənir, ədədlərdir. Yəni bu bacarıqlar, ədədlərin tanınması, bu deməli riyaziyyat fənnində öyrənilir. Deməli riyaziyyat fənninin məzmun xətti də həmin bu bacarıqlara görə müəyyən olunur. Yəni riyaziyyatın məsəl üçün deyirik ki, 5 məzmun xətti var. Ədədlər, əməllər, cəbr və funksiya, həndəsə, ölçmə, statistika və ehtimal. Və yaxud da ki, fizika deyək ki, hansı bacarığı formalaşdıracaqsa, həmin bacarıqlara görə onun məzmun xətti müəyyən olunur və hər birimiz öz fənnimizin məzmun xəttini mütləq şəkildə bilməliyik. Yəni sual veriləndə ilk öncə öz fənnimizin məzmun xəttini qeyd eləməliyik. Belə müəllimlər, bugünlük bu qədər. Çox sağ olun, diqqətiniz üçün təşəkkür edirəm.